Növbəti iştirakçımız auditoriyadakı şəxslərin həyəcanını bir qədər də artıracaq. Bir qədər ipucu verin, mövzusunun adını çəkin. İlanlar bizim dostumuzdur, yoxsa düşmənimiz? Artıq bildiniz səhnədə nələr baş verəcək ən azından. Azərbaycan Milli Elmlər Akademiyasının doktorantı Günay Qasımova. İlk öncə sual vermək istəyirəm ki, bir qadının çantasında sizcə nə ola bilər? Hər hansı bir kosmetik vasitəmi, ətirmi, telefon mu, yoxsa nə? Kimisə ideyası var? Bəli, bəzilərini artıq təsəvvür elədiniz. Və demək istəyirəm ki, bizdə aramızda yəqin ki, var ki, bəziləri bu heyvanı sevir, bəziləri nifrət edir, bəziləri isə hətta heç nədən qorxmadığı kimi bu heyvandan qorxulur. Lakin mən bu heyvanı sevənlərin arasındayam və bugün sizə bu heyvandan danışmaq istəyirəm. Hansı ki, yəqin ki, qorxanlarınız var və ümid edirəm ki, nitqimin sonunda biraz da olsa bu canlılara sevginiz olacaqdır. İlk öncə nəyə görə biz bu canlıları qorumalıyıq, nəyə görə sevməliyik? Bu heyvanın ilk öncə bildirmək istəyirəm ki, bu sadəcə olaraq yırtıcıdır. Və bu heyvanın yemi biz deyirik. Bundan qorumağa yəni ehtiyac yoxdur. Bu heyvanlar birinci olaraq qeyd etmək istəyirəm ki, ekosistemin bir parçasıdır. Həm yırtıcı olaraq, həm də qida kimi. Və bizim də bildiyiniz kimi ekosistemə başında dayanan, piramidanın başında dayanan kimi ekosistemin hər bir pilləsində gedən proseslərə ehtiyacımız var. Və buna görə də biz ilanları birinci buna görə qorumalıyıq. İkinci isə ölkəmizdə və dünyada bildiyiniz kimi zəhərli ilanlar var ki, bunların zəhəri nə üçün istifadə olunur? Ümumiyyətlə, zəhər deyəndə bu çoxlarının bəlkə də kabusudur, lakin zəhərin demək, bəziləri üçün də o qaranlıq tüneldə görsənən sonuncu işıqdır zəhər. Buna misal olaraq mən son araşdırmaları göstərmək istəyirəm, hansılar ki, demək, alimlər xərçəng araşdırma mərkəzi öyrənmişdir ki, və bu ilanların zəhərindən alınan fermentlərdən demək, xərçəng xəstələri şəfalarını tapa bilərlər və bu araşdırmalar gedir. Təkcə bunda ondan yox, həm də ki, dözülməz ağrılar mövfiyə, demək, mövfi maddəsinə analog olaraq ilandan yeni bir ağrı kəsici maddə hazırlanmaqdadır. Və bu maddədə, demək, bioloji maddə olduğuna görə digər, demək, kimyəvi ağrı kəsicilərdən daha, demək, organizmimiz üçün fayda aldı. İkinci isə onu demək istəyirəm, belə bir rəqəmi təsəvvür edeyim ki, demək, ən optimal şəraitdə iki gəmiricinin, yəni bir cüz gəmiricinin 16-18 ay müddətində minə yaxın bala verib, yəni ki, çoxala bilərlər. Təsəvvür edin ki, bu nə qədər? Milyona yaxın, minə yaxın bala vermək optimal şəraitdə çox böyük bir rəqəmdir və bununla mübarizədə bizə çox pulsuz xidmət göstərən bu canlılardır, hansı ki, biz bunların xidmətindən əslində yararlanırıq. Əvvəldən də deyildiyi kimi, yəni belə bir deyim var ki, ilan əslində demək, kəndçinin, bostançının ən yaxın dostudur. Yəni, bütün gəmiricilərlə mübarizə aparır. Yəni, qarşılıqlı gəmiricilər təşkil edir. Və sonuncu olaraq da qeyd etmək istəyirəm ki, ilanlar demək, ekosistemin bir parçasıdır və biz onları qorumalıyıq, onlarla birgə yaşamağa öyrəşməliyik. Gördüyünüz kimi, heç bir təhlükəsi yoxdur. Bizdə bu, demək, zəhərsiz ilandır, adi su ilandır və Abşeron ərazisində rast gəlinir və təəssüf ki, hər kəs tərəfindən də öldürülür. Və gəlin görürüz. Təşəkkür edirəm Günay, maraqlı bir çıxış üçün. Təbii ki, çox vacib bir məsələdir. Xüsusən dünyada sürətli bir sənayələşmənin getdiyi vaxtda və ekologiyanın məhv olunduğu vaxtda belə bir mövzu çox aktualdır. Və təbii ki, xalqı da bu barədə maarifləndirmək üçün dediyim kimi də xəbərsiz olaraq öldürmələr gedir və bu da gəmiricilərin və bənzər ziyan vericilərin çoxalmasına gəlib çıxardı. Təşəkkür edirik maraqlı çıxış üçün.